Abşeron Rayon Polis İdarəsinin Dövlət Yol Polisi əməkdaşları tərəfindən Xırdalan şəhərində avtomobil yollarında təhlükəsizliyin təmin edilməsi məqsədilə reydlərə başlanılıb. Tədbir zamanı qayda pozan sürücülərlə izah edici söhbətlər aparılıb. Yeni sökər arxasında olarkən təhlükəsizlik kəmərindən istifadə etməyin zəruriliyi barədə məlumat verilib. Profilaktik tədbir zamanı səs siqnalından istifadə edən eləcə də yol hərəkəti haqqında qanunu çobuz şəkildə pozan sürücülər saxlanılaraq barələrində inzibati protokollar tərtib edilib. Bugünkü gün e, reidimizin keçirilməkdə məqsədi Abşeron ərazisində e, nə sürücülərin tərkəsiz kəmərindən, səs siqnalından, işıq cihazlarından istifadə etməsindən görədir. Bugünkü reidimizdə 30-a yaxın inzibati protokol tərtib olunub. Sürücülərə tövsiyə olunur ki, tərkəsiz kəmərlə istifadə eləsinlər, səs siqnallarla yersiz istifadə etməsinlər. Sağa-sola dönərkən, manevr edərkən dönmə işıq cihazlarından istifadə eləsinlər. Ondan başqa yol polisi həmkarları tərəfindən parklanma və piyada keçidindən deyil, avtomobilin hərəkət istiqaməti zamanı təhlükə yaradaraq nəzərdə tutulmayan yerdən keçən şəxslər barəsində də tədbirlər görülüb. Bu kimi reydlərin bundan sonra da davam etdirilməsi nəzərdə tutulub. Nizam müresilov Kamil Quliyev Dünya TV.